Salam. Bilirsinizmi, dünya əhalisi çox sürətli artır. Amma bu artım heç də hər yerdə eyni deyil. Elə regionlar var ki, orada sanki bir demografik partlayış yaşanır. Söhbət Asiya, Afrika və Latın Amerikasından gedir. Gəlin bugün birlikdə baxaq, görək bu inanılmaz artımın arxasında nə dayanır və bunun bütün dünyaya təsirləri nələrdir. Yaxşı, bəs bugün nələrdən danışacağıq? Əvvəlcə bu böyük artımın kökünə enəcəyik, yəni səbəblərinə baxacağıq. Sonra ayrı-ayrılıqda Afrika, Asiya və Latın Amerikasının vəziyyətini inceləyəcəyik və sonda bütün bunların əmək miqrasiyası və bizim gələcəyimiz üçün nə anlama gəldiyini aydınlaşdıracağıq. Elə isə başlayaq. İlk bölümümüz böyük artımın səbəbləri. Bu rəqəmlərin arxasında dayanan səbəbləri anlamaq üçün gəlin bu məsələyə iki tərəfli bir tənlik kimi baxaq. Çünki hər şey təkcə çoxlu uşağın doğulması ilə bitmir. Əsas sual budur. Niyə dünyanın bəzi yerləri, məsələn Avropa yox, məhz Asiya, Afrika və Latin Amerikası bu qədər sürətlə böyüyür? Cavab, əslində bir neçə fərqli, amma bir-biri ilə bağlı amilin birləşməsindədir. Hər şeyin başında təbii ki, yüksək doğum səviyyəsi gəlir. Gəlin 4 əsas səbəbə baxaq. Birincisi, milli ənənələr, məsələn erkən nikahlar. İkincisi, dini təsir, yəni bəzi inancların ailə planlaşdırılmasına o qədər də isti baxmaması. Üçüncüsü, gender rolları, yəni qadınların təhsil və iş həyatında daha az iştirakı. Və nəhayət, iqtisadi ehtiyaclar. Çünki xüsusilə aqrar cəmiyyətlərdə hər uşaq bir işçi qüvvəsi kimi görülür. Bax, bütün bunlar bir araya gələndə yüksək doğum səviyyəsi üçün şərait yaranır. Amma məsələ təkcə doğulanların sayında deyil. Tənliyin bir də o biri tərəfi var. Ölüm səviyyəsinin azalması. Düşünün, səhiyyə və sanitariya sahəsindəki irəliləyişlər, peyvəndlər, yeni dərmanlar, bütün bunlar insanların daha uzun ömür sürməsinə, uşaq ölümünün isə kəskin azalmasına səbəb olur. Yəni düstur çox sadədir. Yüksək doğum, üstəgəl aşağı ölüm. Nəticə, sürətli əhali artımı. Yaxşı, gəlin indi də bu prosesin demək olar ki, epicentri olan bir qitəyə nəzər salaq, Afrikaya. Bura əsl demoqrafik partlayışın yaşandığı yerdir. Yəqin ki, demoqrafik partlayış ifadəsini eşitmişsiniz. Bəs bu tam olaraq nə deməkdir? Sadə dildə desək, bu doğumların sayının, ölümlərin sayının o qədər qabaqlamasıdır ki, əhali inanılmaz bir sürətlə artmağa başlayır. Və bugün Afrikada gördüyümüz mənzərə də məhz budur. Gəlin rəqəmlərlə danışaq ki, miqyası daha aydın təsəvvür edək. Afrika ölkələrinin əksəriyyətində təbii artım hər 1000 nəfərə 25-35 nəfərdir. Müqayisə üçün deyim ki, Avropada bu rəqəm çox vaxt 5-dən də azdır. Bəzi yerlərdə isə hətta mənfidir. Yəni əhali artmaq əvəzinə azalır. Fərq gördüyünüz kimi çox böyükdür. Bəs bu yarışda kimlər liderdir? Baxın, Uganda və Burundi kimi ölkələr təbii artım sürətinə görə bütün dünyada ön sıralardadır. Təbii ki, belə sürətli bir artımın ciddi nəticələri də olur. Əhali artdıqca ərzağa tələbat artır, amma istehsal həmişə ayaqlaşa bilmir. Nəticədə ərzaq qıtlığı yaranır. Eyni zamanda məktəblər, xəstəxanalar həddindən artıq yüklənir. Bütün bunların üstünə bir də səhralaşma, su qıtlığı kimi ekoloji problemlər də gəlir ki, vəziyyəti daha da gərginləşdirir. Afrikadan sonra gəlin indi də dünyanın ən böyük qitəsinə, Asiyaya keçək. Bura isə ziddiyyətlər regionudur. Asiya bizə sanki bir-birinə tamamilə əks olan iki fərqli hekayə danışır. Asiyanın bu demoqrafik fərqini belə təsəvvür edin. Qitənin bir tərəfində Çin, Yaponiya, Cənubi Koreya kimi ölkələr var. Onlar apardıqları düşünülmüş siyasətlərlə əhali artımının nəzarət altına almağı bacarıblar. Amma qitənin digər tərəfində, məsələn Cənubi və Mərkəzi Asiyada isə tam fərqli bir mənzərədir. Orada hələ də Afrikadakına bənzər sürətli artım davam edir. Uğurlu siyasətin nəticəsi necə olur? Baxın, Yaponiyaya. Ciddi demoqrafik islahatlar nəticəsində onlar nəinki artımı nəzarətə alıblar, hətta dünyada uşaq ölümünün ən aşağı səviyyəsinə nail olublar. Bu həqiqətən də heyrətamiz bir nəticədir. Ancaq Asiyada çox maraqlı bir istisna da var. Söhbət Birləşmiş Ərəb Əmirlikləri və Saudi Ərəbistanı kimi zəngin Cənub-Qərbi Asiya ölkələrindən gedir. Onlar tam əksinə hərəkət edirlər. Artımı azaltmaq yerinə maliyyə dəstəyi verərək insanları daha çox uşaq sahibi olmağa təşviq edirlər. Asiyadakı bu ziddiyyətlərdən sonra gəlin səyahətimizi davam etdirək və Latın Amerikasına keçək. Bu regionun da özünə məxsus bir artım hekayəsi var. Sadəcə miqyası təsəvvür etmək üçün bu rəqəmə baxın. 20-ci əsrin əvvəllərində Latın Amerikasının əhalisi artıq 520 milyon nəfər idi. Bu, yarım milyarddan çox insan deməkdir. Bu, həqiqətən də böyük bir rəqəmdir.
Bu artımda isə iki böyük ölkə, Braziliya və Meksika xüsusi rol oynayır. Hər ikisinin əhalisi artıq 100 milyon nəfəri keçib. Bu da onları dünyanın ən çox əhaliyə malik ölkələrindən birinə çevirir. Bəs regionda ən yüksək artım haradadır? Maraqlıdır ki, ən sürətli artım tempini Guatemala, Honduras, Salvador kimi ölkələrdə, yəni regionun iqtisadi cəhətdən daha az inkişaf etmiş hissələrində görürük. Yaxşı, bütün bu fərqli regionları gördük. İndi isə gəlin bunların hamısını bir-birinə bağlayan bir mövzuya keçək. Əmək miqrasiyası və gələcək. Görək bu demoqrafik tendensiyalar qlobal işçi qüvvəsinin necə dəyişir. Baxdığımız hər üç region üçün ortaq bir nəticə var. Əmək emiqrasiyası. Yəni, bu ölkələrdəki gənc və enerjili işçi qüvvəsi daha yaxşı imkanlar axtarışında inkişaf etmiş ölkələrə, xüsusilə də Qərbi Avropa və ABŞ-a köçürlər. Amma burada da yenə bir təzad var. Yadınızdadırsa, zəngin ərəb ölkələrindən danışmışdıq. Bax, onlar işçi qüvvəsi göndərmək əvəzinə, əksinə bütün dünyadan kütləvi şəkildə işçi qüvvəsi qəbul edirlər. Onlar nəhəng immiqrasiya mərkəzlərinə çevriliblər. Bu vəziyyətin nə qədər unikal olduğunu anlamaq üçün sadəcə bu diaqrama baxmaq kifayətdir. Birləşmiş Ərəb Əmirlikləri və Küveyt kimi ölkələrdə işləyən insanların 85%-i immiqrantlardır. Düz eşitdiniz, 85%, yəni işçi qüvvəsinin mütləq əksəriyyəti yerli vətəndaşlar deyil. Bu, müasir dünyada həqiqətən də bənzəri olmayan bir haldır. Beləliklə gördüyümüz kimi Asiya, Afrika və Latın Amerikasında baş verən bu demoqrafik proseslər təkcə həmin regionların məsələsi deyil. Bu, bütün dünyanı əhatə edən qlobal bir hadisədir və bu, bizi son bir suala gətirir. Bu dərin demoqrafik dəyişikliklər bizim onsuz da bir-birinə möhkəm bağlı olan dünyamızı daha necə formalaşdıracaq? Bu, üzərində düşünməyə dəyər bir sualdır. Diqqətiniz üçün təşəkkür edirəm.